Övladına həm ata, həm də ana olan fədakar qadınlar az deyil. Onlar bütün sözlərdən, təşəkkürdən ucada dayanırlar. Min bir əziyyətlə cəmiyyətə layiqli övladlar böyüdürlər. Bahar Eminova da bu sırada dayanan xanımlardandır. Qarabağ qazisi olan həyat yoldaşı dünyasını dəyişəndən sonra iki az yaşlı övladını tək böyüdür. Bahar xanımın sözlərinə görə orta məktəbdə xadim işlər, sosial müavinət və uşaqlara atasızlığa görə verilən məbləğlə birlikdə ailənin aylıq ümumi büdcəsi 320 manatdır. Xəzər rayonu Buzovna qəsəbəsi, Bağlar massivində vaqonda yaşayan Bahar xanımın istəyi 3 sotluq torpağında bir otaqlı ev qaraldıb uşaqları ilə yaşamaqdır. Deyir ki, adının çəkilməsini istəməyən Xeyrxah Hacı onların yaşadığı vaqona elektrik və qaz xətti çəkdirib, həm də aylıq kommunal xərclərini ödəyir. Bahar xanım ümid edir ki, imkanlı şəxslər ailəyə kiçik də olsa ev tikməkdə kömək edəcəklər. Emrə və Bahar Vahid qızım. Və nə vaxtdandır ki, bu dəmir vaqonda yaşayırsınız? 2000-ci ildə bu vaqonda gəlmişəm. Özüm Füzələrənin Qarğabazar kəndində anadan olmuşam. 93-cü ildə qaşqın oldu, Mərdəkəndə yaşamışam. Mərdəkəndən bura gəlin gəlmişəm. Burada yaşamışam. 5-6 ildən sonra yoldaşım xəstəliyə düşdü. Qarabağda olubdu, ancaq ki, bir heç nə düzəltmədi də, kağızat. Vaxt olmadı, özü xəstə oldu, gedə bilmədi, həkim imkan vermədi, yeriyə bilmirdi, təngə nəfəs olurdu, maşın olmazdı. Ona görə heç nə düzəldə bilmədi, amma kağızları vardı, hər bir şeyləri var. Yəni Qarabağda döyüşüb? Hə, döyüşüb də, Füzuli rayonunda neçə illərdir, 3 il, 4 il vuruşub. Yəni, sonra 2000-ci ildə mən bura gəlin gəlmişəm, burada olmuşuq. Sonra 2-3 ildən sonra xəstə düşdü. 2 dəfə infarkt oldu, neçə il aylarla xəstəxanalarda yatdı. Sonra belə də neçə illər yatdı, olan pulumuzu da xəstə gedib işləyirdi, gəlirdi pulu ancaq özünə, ona görə mahlicəyə verdi, ona görə də ev, sot yerimiz var idi, elə həmən ildə sot yeri götürmüşdü. Tikə bilmədi, ona görə də belə qaldı. Sonra gəldim, 2013-cü ilə qədər elə bütün xəstəxanalarda yatdı. Sonra şəhərdən həkim tutdu, professor tutdu, axır vaxtlar. Sonra o dedi ki, tayəncəm yoxdur bəzisdə. Sonra qardaşım hazırlaşırdı İran aparmağa, elə sənədlər qaldı, düzəltmişdi, hazır idi ki, bu həftə çıxmağa. Elə işə gedəndə işdə motorellədən düşdü, yıxılıb elə deyil, su, elə orada da keçirmişdi. Sonra özüm işə girdim, məktəbdə xadimə. Nə lazım işləyirsiniz məktəbdə? Bəli, işləyirəm. Nə qədər maaş alırsınız? 115 manat. Yəni bu 115 manatla ailəni dolandıra bilirsiniz, 2 dənə uşaq olur. Gücüm çatdığımda 115 manat da uşaqların ölüm puludur, atasızlıqların pulu. Ancaq elə məktəb vaxtında məktəb paltarları var. Qardaşlarım kömək eləyir, bacım kömək eləyirdi, indi onlar da kreditdədir. Eləyə bilmirlər, mən də özüm çox eləmirəm. Amma qabaqcan eləyirdilər hər bir şeylərimi. Uşaqların paltarı, hamısı onlar eləyib. Sonra qızlar köçürdülər, kreditə girdilər. İndi da eləyə bilmirlər, ancaq özlərini çatdır kreditlərini verə bilmirlər. Belə. Bəs bu sosial müdafiələrindən sosial yardım alırsınız? Onu da neçə il düşmüşəm danına, indi bu sentyabr ayından bəri düzəltdim, almışam, düzəlmirdi, gücünü düzəltdim. Nə qədər verirlər? 80 manat oldu. 2 uşağa 80 manat? Hə, 2 uşağa 80. Külək olanda heç ev qızmır, külək elə bil ki, evin içindədir, nə qədər qaz olsa xeyri yoxdur. Hava soyuq olanda da bu vəziyyətdir. Hə, də havacı çox külək olanda evin içində elə bir külək vaqonu tərpədir, uşaqlar qorxur. Elə bir ki, külək evin içindəsir, nə qədər qazın xodun verirsən, ev qızmır. Bax, yəni bu sizi Azərbaycan xalqı baxacaqlar, yəni nə demək istəyirsiniz Azərbaycan xalqına? Demək istəyirəm ki, mən neçə dəfələrinə müraciət eləmişəm, Heydər Əliyev fonduna məktub yazmışam, bir cavab almamışam. Mən istəyirəm, kömək eləməndən, yəni ki, yoldaşım o vədən 3 sot yerimiz var, tikə bilmədi, ancaq elə pur xəşlər hamısı yoldaşıma getdi. Yoldaşım da canında getdi. Mən istəyərdim ki, kömək elədi. Mən istəmirəm ki, uşaqlarım da böyüyübdür, bu vaqonda yaşasınlar. Qız uşaqda olan gələcəklər var.